Xoş gördük millət, necəsiz? Salam əleyküm. Deməli, bu gün gəlmişik Efes Pub-a. Efes Pub, Zifis restoran. Həm pub-da, həm restoran. Yəni, yeməklər də var, pivə stolu da var. Necə lazımdır? Bu gün bəs bizi nə gözləyir? Bugün show proqramımızda pivə stolu var, məzələr, pivə falan, beş məkan bildiyiniz, yəni pub stolu. Bir də ki, standart yeyib içmək stolu olacaq. Amma qeyri-standart, standart yox. Çox şeylər bizə bugün layiq edirlər, görək. Bugün o gündür? Bugün o gündür, natırıb qeyri. Bugün o gündür, qəşəng özü hava da qədər ki, yeyib içməyin baxdı. Hə, yağışdan sonra. Bomba havadır. Əsl yeridir. Gedək. Plus işə burada mən bilən, bir giriş buradadır, ikinci mərtəbənin girişidir. Belə deyək də, əsas giriş mi deyək? Bir giriş də aşağıdadır, onu da görəcəksiniz, oradan da birinci mərtəbəyə girişdir. Məncə içəri keçə bilərik. Yəni gördünüz şot çox gəldi. Yuxarıdan girib aşağıdan aradan çıxıb qaçıb gedik. Xoş gördük. Xoş gördük. Bəli, gəldik, çatdıq otağımıza. Görün bizi, nələr gözləyir bu. Baxa bilərsiniz. Pətənə düşbərə, boğaz, pendir çubuqları. Pendir topu. İnteresli mənə gələn pendir topu var. Pendir topu toyuq atının içindədir. Belə çox maraqlı görür. Bir də magistrəldir əlbəttə ki. Bir dənə bakal. Deyilən sağlar. Başlayalım. Mən qərar gəldim ki, pendir topundan başlayayım. Elmar gəşən qeyd elədi ki, bu toyuq əti içində pendirdir. Görürsünüz, belə bir qəşən. Bəs nugget necə? Nugget yeməmişəm, onu sən də al. Getdi. Onda elə çıxır ki, nə deyirsən? Qəşən qızarı. Priskus nə deyir? Ha, mən ona... Ramin gəldi mənim yerimə, o pendir topun götürdü, apardı. Heç nə olmaz. Mənə də qalır bu pendir çubuqlarda. Pendir tak pendir. Yumruğun içində olmasın, uzunun içində olsun. Fərqi nədir? Nə deyir? Hoppa, interesnə söhb. Uy, samballı doza var içində, pendir. Düşünləm, o bir dənə. Əjdaha söhbət, üçün desəm. Yox, sos. Sos, müəllim, sos. Bu belə başa düşürəm ki, kisla slat gedir. Elədir ki, var. Çox şaşırın. Əjdaha, pendir porcası içində nə tər lazımdır? Deyirəm, bəlkə bu standart olaraq pətənə ilə düşbərəndə bir... Yox, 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 Bir dənə təklif etmək istəyirəm. De gəlsin. Pivə yaxşıdır, yəni xoşum gəlir pivə stoluna, amma bəlkə qradusu biraz qaldıq, 100-100 olaraq. Nə deyirsiniz? Səndən həmişə qəşəng ideyalar çıxır. Mən müəllim qızıl Ramil başqa ayırdım deyirəm ki. Deyilən sağ ol. De gəlsin. Bu nə? Nə tər dedi, elə də gəldi. Sekundali söhbətlər. Biz də gəldi, gördüyünüz kimi. Bu közdə pişən bitidir. Fişkası o, közdə pişmək. Gör necə axır, gör necə axır. Rəngə bax, zəfəran. Gəl, gəl deyir. Amma yeri gəlmişkən bilirsən də, bunun yəni suyuna mütləq şəkildə bir nəyə yüz vurmalısın. Onda o variantı yoxdur, 100% həll edəcəksən. Biz bu yüzü həll edəyir, yüzsüz. Səhsə baxıyor. Doğrudan sən deyir, simfoniyaydı, yəni o tərəf, bu tərəf yoxdur. Əvvəl, sən indi bütün yiyəcəksən, yer gəlmişkən bu stolda gördün xalodlar var. Burada demək olar ki, çoxu 100% orqanik məhsullardır, damaşinidə, yəni ki, 1000000%. Bu sarımsaqdır, badımcanlardır, kompotu görsən, bu da damaşinidə, rəzatlıqqadır, peyxuat öz bağlarındandır. Yəni, gördüyün kimi, burada çox belə Svoyski damaşini şey... Belə başa düşürüm ki, hər şey ekskluzivdir. Ekskluziv sözlə, bankədə bağlanılan hər bir şey varsa, stil varenyası olsun, turşusu olsun, kompot olsun, hamısı ev məhz. Götürüb gedə bilərik burada, amma bağlanır. 100% damaşini, yox, əfsal olsun ki, alınmayacaq, ancaq gəlib burada yiyəsən də onu. Yəni, onun da kayfı ondadır ki, onun belə də serverovkası olur ki, gəlib burada yiyəsən, burada da dasan. Evə parçadan onun üçün ləzzət etdik də. Onda o da düzdür. Onda heç nə. Hamını gözü, gəlin, bu turşulara görə gəlməyə dəyər. Birincisi heç nə, kələmə hələ baxmışam. Prosto əjdaha şeydir. Yəni, siz danışın yenidir. Mən yeməyində ol, sən yeməyində ol, biz danışaq.
aromat nətər lazımdır. Yəni deyəndə bir də qoraq sonra zəhliyərsən, iynəyərsən. Yox, zor isim var da yəni. Həmişə yeyib içməklərdə dostlar. Var olun, sağ olun. Gözləyirik sizi. Eynəcəm. Hələ ki elma orada sakit-sakit bitini yiyir, biz elma bitini yedizib yola salacaq. Bizə isə qalacaq quşlar. Quşlar gəlir biraz. Nə? Quşlar? Sizə elə quşlar qalacaq, bura. Quşluyun ha, gözlə. Qalqın. Elma necədir? Bitini əzdik. Ay, bağışla. Əhməd əzdi, mən yeyirəm. Yəni, mənim işim odur. Əla, yaxşıdır. Çox xoşuma gəldi biti. Yəni ki, tövsiyə olunan yerdir. Qış aylarında quşumuz da gəldi. Qərəf quşudur, ov quşudur. İçi qəşəng ləvəngi ilə doldurulub. Közdə bişir, belə tutmasın, buyurub gəlib məclisinizə ki, biz də onu dadaq, ləzzət alaq. Siz də mənə bağışlayın, əlimlə bağışlayıram məclisi. Özünüz bəyərsiniz, necə istəyirsiniz, yiyin. İndi, indi, mən də süzüm çox gedər. Sən süz, mən yiyim. Zəhmət olmasa, rum qabızı verərdiniz. Mən elə bir durum yiyirsən, nə? Mən hələ ki, ancaq ləvəngisini yiyirəm, açıq, nə yandı? Olmuş tərəfdən doktor. Əhməd sizin də var. Nə deyirsən? Mən götürdüm. Ha, o çox zaman bəriz mənim. Bizi yaddan çıxartmadı minnətdarım. Ov quşlarına xas belə o xüsusi bir tam olur və mənə açığı xoşuma gəlir. Yəni belə adi ətdən, adi toyuq ətindən, broiler ətlərindən fərqlənən bir qəşəng dadı var. Nə ov quşu belədir, belə deyim. Ov quşu broilerindən nədən fərqlənir? Biri elə bir ki, suxoy əzələdir, o birisi proteinlə. Ayşə. Baba bu yağlıdır məsəl üçün. Ona yağına bax. Hoppa. Ha, aşbaza burada 100% sağol düşür. Yəni quşun özü əziyyət çəkib böyüdüyünə görə bir tərəfə. Amma aşbaz da gəşər bunun söhbətini əl eləyir. Qəşən. Qəşən. Ramin dediyi kimi yəni bir ov dadı var bunda. Qeyri-adi da. Yəni, magazin söhbəti deyil də, broiler söhbəti. Natura söhbət. Natura mal. İnsan əli buna təkcə mətbəxtə deyib. Yes. Az əllənən quşlardan. Ətin özü, dadı, közün o aromatı, yəni ki, özün bir ruzə verir. Əladır. Nə idi dəyişə orada? Sonra kim idi quşlardan? Növbəti quşumuz Qaşqalıdaqdır. Qaşqalıdaq studiyo, gəlsin. Qaşqalıdaqımızla gəldi. So, natura Qaşqalıdaq. Özü də nə ilə? Marı, soğanlı. Marı, soğanlı, yağlı, necə lazımdır? Bunun predisloviyası nətər yiyək? Nətər yağlı yaxın? Nətər yağı? Mənə gəl birinci mədəmizi yağlayaq. Sonra. Həm şey yeyib içməyə. Çox tikinlər. Həm şey yeyib. Niyə yeyir abi? Açsın, önündən tut ətindən yox. Sən kanka eşq yaşadın, nəyə onunla? Eşq səndə olacaq da var. Eşq səndə olur həmişə də abi. Nə sən bildiyin əlaqəyə girmişsin. Qışqırtdın oğlum. Məncə Qaşqalıda xoşbəxt olmalıdır ki, biz onu yeyirik. Greenpeace bu söhbəti bəyəndim. Yaxşı, soğanı. Çox qəşəng, yəni soğanı, narı, narı falan yerində. Boğulunu hər şeyi doldurursun. Yerində. Ətin də yumşaqlığı əla. Çalışın sezon, belə deyək də, sezon ətlərini, sezon bu ov heyvanlarının quşlar. Dadına baxın, quşlarının dadına baxın. Belə dedi, özü üçün yenilik edin. Çünki mən də yenə dedim, təkrarlama olmasın. Bu dana əti, lülə, nəbim, toyuq, həmişə var. Yəni, belə şeylə həm də ki, dadı, ağzının dadı dəyişir. Yeni bir şey öyrənirsiniz və yenilik inkişaf deməkdir. İndi uzağa gətirəcəmə söhbəti. Hamı məşğuldur biraz, ona görə. Başladı deyəndə tamam elədi. Şabalıtlı hinduşka, yanında qəşəng turşusu, alçasıdır. Şabalıt xoşlayanlar üçün, yəni ki, şabalını bulur və mən də şabalıt xoşlayan biri olaraq. Mən də xoşlayacağım. Boş qapma da maşallah, şabalıt doldurmuşam, yəni ki, sizə şabalıt alçatsa, birinki günahkar mənəm. Amma dağılır ha, yəni bildiyin qeyniyim də. Ha, yəni pişməyi pişməkdir. Elə ətin özü də. Çox ədviyyat qatılmayıb. Duzu da istiyotudur. Soğança da, soğança qəşəng dad verir. Ay, nə bilim. Mənim üçün, mən indi ət yiyirəm. Yəni, turşunu da çox belə deyir də. Turşunu dad gəlirəm, turşunu ayrıcana yiyə bilərsiniz. Yəni, ət öz sokunda soğança ilə qəşəng bir şey. Heç bir kənar əlavə olmadan, turşusuz adı olmadan çox bambaba bir şey alınır. Hinduşka barədə, yəni, biraz wow danışan bilirsən də. Necə deyim sən? Biraz gəlsin. Əti elədi ki, bunu belə bir sıxmasın, harada pişirsən pişir, hinduşkanın dadı üstündədir.
əsas odur ki, zayın çıxarmalar. Azı çıxdı da. Hə, maşallah olsun da bunda yəni zayın turşusudur, şabalıdıdır, soğançasıdır. Ramin demişkən yerində də hər şey əladır, superdir. Çox gözəl pişib, qaynayıb, gördüyünüz kimi necə lazımdır belə pişib. Ay, 100 yaşa sənin necə deyir. Sürdən ayrılmayacaq. Yəni sözüm düzün deyəndə sənə demək istəyirəm ki, 100 yaşa adını pisliyib, üzündən öpsün sənə. 100 demişkən, 100 söhbətinə mənə fırladır istəmişəm. 100 demiş, gəlmə. 100 deyən kimi elmağa baxırıq. Axırda yüzlüyü də sən qoyasan da sonrasına. Belə çıxırdı onda, ay heç olmaz, olar ki. 100 yaşa elmağa. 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 Var ol. Hesabımız da gəldi qəşəng, elədi 97 manat 94 qəpi. Biz ödənişimizi də... Başdı 100 manat da belə baxan, ödənişimizi edirik kartmanı kredit kartı ilə. Kartmanı kredit kartı nə ilə maraqlıdır ki, 100 gün ərzində belə deyək də sizə vaxt verir ki, siz o ödənişi edəsiniz. Məsəl üçün ödənişinizi indi elədiniz, yiyib içməyin hesabıdır və 100 günə qədər siz o hesabı sonra ödəyə bilərsiniz. Elə belə deyək də kredit verir sizə o zaman. Hissə isə. Faizsiz də mən bilərəm. 100 gün ərzində qədər istəsən, onu bütün hesabı ödəyirsən, isə yavaş-yavaş ödəyə bilərsən. Hə, yəni çox maraqlı 5 illik kart verir sizə. 4%-lıq cashback-i də var içində yer gəlmişkən bu kartın. Yəni çox belə yiyib içməklərdə əgər yiyib içmək məsələn söz veribsizsə, bizdə pulunuz yoxsa da, yəni əsl ideal bir şeydir sizin üçün. Getdiniz, ödədiniz, 3 ayda yavaş-yavaş ödənişini edirsiniz. Diqqətli izləyicilər də fikir versəydi, bir gün biz 100 sözünü, əsasən də mən 100 sözünü çox istifadə edirdim. Yəni bu əslində Podvodka idi, bu kartmanı kredit kartına, bu 100 günlük kartına. Nə deyir uşaqlar? Necə idi ümumi məclis? Xoşunuza gəldimi? Mən hə deyirəm. Sən hə deyirsən? Bəli. Oktay müəllim, siz nə deyirsiniz? Mənim vaxtımı saxlayın. Oktay müəllim. Yadınızdadırsa, çəkilişin əvvəlində nə demişdik, Emma? Nə demişdik, hansı səbəb? Demişdik ki, o qədər söz verib eləməm. Bugün o günlərdən. Bugün o gün. Bəli, bugün o günlərdən idi. Çox əla idi hər şey, hər şey xoşuma gəldi. Ovquşları. Super idi. Əjdaha səbəb. Həqiqətən. Tövsiyə olunur. 100% F nöqtə A. Sənə ünvan soruq. F nöqtə S. Şuraya ünvan deyin ünvan. Deməli, yeni yasamal. 77 nömrəli marşrutun son dayanacaq. Əsəd Əhmədov. 28B. Elədi ki var. Ayrı. Həmişə. Həmişə. Yeyib içməklərdə. Dindik. Bizim yeni bir adətimiz var. Biz getdiyimiz yerlərə, obyektlərə. Belə bir sticker yapışdırıq, yəni siz də bilərsiniz ki, biz bu obyektdə olmuşuq. Necə obyektdir, onu artıq siz artıq videoya açıb baxacaqsınız. Belə işlər, sağ olun, gəlin görüşlərdir.